Bu dəqiqə insanlar üçün bizim təbiətdə ən qorxulu antibiotiklərdir. Xaricdən alınan məhsulların ölkə üçün garantiya, belə deyək də, zəmanət stimulu, zəmanət imkanı varmı? Həmişə uşaqlara çalışın, yaralı meyvə yedizdir, yaralı kartof yedizdir. Yəni, ziyan verici ora hər hansı sirayət etmir. Qida və toksiki zəhərlənmələrin fərqi nədədir? Qida zəhərlənmələrində fərq ondadır ki, qida zəhərlənmələri 30 dəqiqədən 24 saat müddətində təsdiq edə bilirsən ki, bu qida zəhərlənməsidir. Xərçəng xəstəliyindən əziyyət çəkənlər, bunlar kartofun xırdasını və bir qədər də yaralısından istifadə edirsin.